Vətən müharibəsi dövründə Ermənistan silahlı qüvvələrinin Azərbaycanın ikinci ən böyük şəhəri olan Gəncəyə ballistik raket hücumlarından biri ötür. Kanal 13 reporta istinadən xəbər verir ki, Azərbaycan Respublikasının Gənclər Fondu və Azərbaycan Tələbə Gənclər Təşkilatı İttifaqının birgə təşkilatçılığı ilə terror hadisənin birinci il dönümü ilə bağlı Gəncə şəhərində yürüyüş keçirilir. Yürüyüşün məqsədi vətən müharibəsi və atəşkəs dönəmində erməni vandalizminin qurbanlarını yad etmək, məqsədli şəkildə döyüş bölgəsindən uzaqda olan mülki əhalinin hədəf seçən erməni terrorunu dünya ictimaiyyətinə çatdırmaq, bütün beynəlxalq qanunlara zidd olan terror hadisələrini gənclər tərəfindən heç bir zaman unudulmayacağını göstərməkdir. Ölkənin aparıcı gənclər təşkilatının nümayəndələri, könüllülər və tələbələrdən ibarət gənclərin iştirak etdiyi yürüyüş Gəncə şəhərinin mərkəzindən başlayıb. Xatırladaq ki, 2020-ci ilin oktyabrın 17-sində gecə saat 1 radələrində düşmən növbəti dəfə xain və qəddarcasına cəbhə zonasından kənarda yerləşən Azərbaycanın ikinci ən böyük şəhərinin mərkəzindəki Cavadxan qəsəbəsini Skat Elbrus əməliyyat taktiki ballistik raketləri ilə atəşə tutub. Düşmənin hücumu zamanı yaşayış evləri tamamilə dağıdılıb, sakinlər dağıntılar altında qalıb. Nəticədə 14 nəfər şəhid olub. 55-dən artıq şəxs yaralanıb, çoxsaylı mülki infrastruktur obyektlərinə, nəqliyyat vasitələrinə külli miqdarda ziyan dəyib. Şəhid olanlar və xəsarət alanlar arasında az yaşlılar, qadınlar və qocalar da var. Azərbaycandır! Azərbaycandır! Azərbaycandır!
Şehitler ölmez, vatan ölmez. Şehitler ölmez, vatan ölmez.